hər kəsi xəbər belətcəsi kanalından salamlayaraq Qaraqabğla bağlı mütəmadi xəbərlər verdiyimizə görə Erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib şərh bölməsində Qaraqabğ Azərbaycandır yazın. Qazax kəndinin 2 sakini Yoruz Şaferdlar yolu ilə gedərkən azaraq Azərbaycanın nəzarətində olan əraziyə keçiblər. Bu haqqda informasiyanı Ermənistanın Milli Təhlükəsizlik Xidməti yayıb, sentyabrın 18-də saat 21:00-də adalarında Ermənistanın Milli Təhlükəsizlik Xidmətinə Kotayk bölgəsindəki Qazax kəndinin 2 sakininin Yoruz şossesindən kənara çıxması barədə məlumat daxil olub. Onlar Şaferdlar kəndinə gedən yolla Azərbaycanın nəzarətində olan əraziyə keçiblər. Onların axtarışı ilə bağlı müvafiq işlər MTX və Rusiya Federasiyası Federal Təhlükəsizliyi Xidmətinin sərənciləri tərəfindən aparılır. Nəticələr daha sonra açıqlanacaq deyə Milli Təhlükəsizlik Xidmətinin açıqlamasında bildirilir. İranın baş naziri Nikol Paşinyan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının düşənbədəki sammitində çıxış edərkən 3 ölkələrə birgə hərbi texnika, o cümlədən pilotsuz uçuş aparatlarının istehsalına təklif edib. Təşkilatda sədrlik edən İran Ekevi və Paşinyan özlüyündə yeni ideyalar ortaya atmağa çalışır. Bunlardan biri də birgə dron istehsalıdır. Bu sözləri Atlas Araşdırmalar Mərkəzinin rəhbəri İlxan Şahin oğlu qeyd edib. O bildirib ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına 3 ölkələr yalnız Rusiya pilotsuz uçuş aparatı istehsal edir. Rusiya istehsal etdiyi Orion pilotsuz uçuş aparatlarının texnologiyasını heç kimlə, hətta müttəfiqləri ilə bölüşmək planlaşdırmır. Hərbi ekspertlər Orion haqqında yüksək fikirdə deyillər. Rusiya açıq-aşkar pilotsuz uçuş aparatlarının istehsalında və satışında Türkiyədən geri qalır. Əssində bu amil Rusiyanın imicinə zərbədir, çünki Rusiya hərbi texnika istehsalına görə dünya liderləri arasındadır, ancaq müxtəlif modifikasiyalı pilotsuz uçuş aparatları istehsal etməyə ağırlarına gəlməyib. Zamanlarını, pullarını və enerjini Amerika ilə yarışda uzaq və orta mənzəli raket istehsalına xərcləyiblər. Halbuki Türkiyənin bayraqdarları Rusiyanın Ermənistanə ötürdüyü bahalı tankları yerlə yeqcan etdi. Buna baxmayaraq İrəvan ümid edir ki, Rusiya dron istehsalını gücləndirəcək və pilotsuz uçuş aparatları ilə Ermənistan ordusunu daha tərciz edəcək. Bu istisna deyil. Əgər Rusiya beynəxalq anlaşmalarla sit vəraq Ermənistanı İskəndər raketləri ilə təhciz etdisə, pilotsuz uçuş aparatları da ötürə bilər. Ancaq ona qədər Türkiyə bu sahədə daha çox irəli gedəcək və yeni silahları ilə Azərbaycanla da paylaşacaq. Azərbaycan irqi ayrım seçkilərin bütün formalarının ləğvi haqqında Beynəlxalq konvensiyanın pozulmasına görə Ermənistanı məsuliyyətə cəlb edəcək. Bu barədə Azərbaycan Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Twitter hesabında qeyd edib. Önümüzdəki günlərdə irqi ayrım seçkilərin bütün formalarının ləğvi haqqında Beynəlxalq konvensiyanın pozulmasına görə Ermənistanı məsuliyyətə cəlb edəcəyik. Xalq zamanı Azərbaycanlıların insan hüquqlarının 30 il ərzində pozulması qəbul etdirməzdir deyə o yazıb. Ermənistan parlamentinin ötən həftə Dağlıq Qarabağla bağlı komissiya yaradılması təklifini radd etməsi, səti olaraq Ermənistanın Azərbaycanla uzunmüddətli sövdələşmələrə və ya ən azından mövcud üçtərəfli razlaşmanın tam yerinə yetirilməsinə dair öhdəçilikləndə işarə edir. Bunu milli azadlıqlamasında Amerikalı analitik Irina Tsukerman deyib. O bildirib ki, İran da, Rusiya da Azərbaycana qarşı sərəh təxribatlarına göz yumurlar. İran Ermənistanla birlikdə qeyri-qanuni materialların almacılıq yolu ilə 44 günlük müharibə ilə azad edilmiş ərazilərə Goruskafan yolundan keçilməklə daşıldığı üçün Azərbaycanın həmin istiqamətdə polis patrullarının fəaliyyətə başlamasına görə İran Ermənistanı narahatlıqlarını nəzərə aldığını bildirdi. Nəticədə Ermənistan öz ərazisində müdaxilə etdiyini deyərək Azərbaycanın polis postları tədbirindən narazılığını bildirdi və sərhəd məsələlərinə yanaşmada yenidən destruktiv mövqe nümayiş etdirdi. Bundan başqa İrvanın dəfələrlə rusül məramlı nın burnunun altında Azərbaycan qoşunlarına qarşı hücumlar kimi sərhəd təxribatlarına göz yumuldu. Erməni lobbiçiləri polemik mövqeyini dəyişməyib. Bunların heç biri konkret, detallı və icra oluna bilən şərtlərlə razılaşma perspektivləri üçün yaxşı nəticə vermir. Hazırda heç bir real məsuliyyət daşımayan Ermənistan anlaşmanın qeyri-müəyyən bəndləri üzərimdə üstün tərəfi deyil. Belə vəziyyətdə Ermənistan onun öz özünü istismar etdiyini, çox şey qurban vermədən terror aktları və ya özbaşınalıqlarla müharibələrdə tam iştirak etməməklə kiçik-kiçik uğur qazanmaq niyyətindədir. Yenə də Azərbaycanın Avropa Birliyi ilə əlaqəsi regional dəyişiklik üçün geniş və arzu olunan bir fürsət yaradır və Ermənistan siyasi dairələrinin daha önəmli üzvləri bunu yaxşı başa düşür. Bəlkə də Ermənistanın hazırda strategiyası zaman keçicə lobicilərdən asılılığı Avropa hökuməti və QHT-lərlə əvəz edərək humanitar yardımdan asıllıqla əvəzlənməsi istiqamətindədir ki, bu da revans təxribat cəhtlərinin bir xeyli azalması ilə nəticələnə, hətta düşmənçilik meyllərinin azalması ilə nəticələnə bilər. İran Azərbaycan ilə sərhəddə Cülfa Aslan düz mühəndis stiqamətində hərbi təlimlərə start verir. Təlimlə bağlı SİPA tərəfindən hərbi silahlar və texnikanın daşınması davam edir. Hərbi təchizatlar arasında İran istehsalı olan Tufan zireli hərbi maşını da gözədəyib. Azərbaycan, Türkiyə, Azərbaycan, Türkiyə, Pakistan birgə hərbi təlimlərindən və Goruskafan yolundakı məlum insidentdən sonra İran Azərbaycanla sərhəddə hərbi təlim keçirməyə qərar verib. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Ermənistanın baş naziri Nikol Paşinyanın dəhlizin açılmasının əleyhinə olmasına münasibət bildirib. Erdoğan deyib ki, Paşinyan bir tərəfdən dəhlizin açılmasının əleyhinədir, digər tərəfdən məndə görüşmək istəməsi hər halda düşündürücü məqamdır. Əgər Tayyip Erdoğanla görüşmək istəyirsənsə, bəlli addımlar atılmalıdır. Biz görüşlərə qapalı deyilik. Türkiyə prezidentinin sözlərinə görə Paşinyanın görüş təklifini ona Gürcüstanın baş nazirinə çatdırıb. Türkiyə lideri ümid edir ki, ki Zəngəzur koridorunun açılması ilə Azərbaycan-Ermənistan münasibətlərindəki çətinlik aradan qalxacaq. İran üçün qonşu ölkələrin ərazi bütövlüyü bütün hər şeydən vacibdir. Bu barədə İran xarici işlər nazirliyinin mətbuat katibi Səid Xətibzadənin bəyanatında deyilir. Onun sözlərinə görə regional əməkdaşlıq sülhün və sabitliyin əsasını təşkil edir. Mövcud proseslər kollektiv əməkdaşlığa çevrilməlidir və bu yeganə çıxış yoludur deyə o vurğulayıb. Xətibzadə qeyd edib ki, İran üçün qonşu ölkələrin inkişafı çox vacibdir. Bütün qonşular başa düşməlidir ki, bölgədə inkişafalı sülh əhvalı sabitliyə yalnız kollektiv əməkdaşlıqla nail oluna bilər deyə o əlavə edib. İran xarici işlər nazirinin rəsmi nümayəndəsi brifinq zamanı İranlı sürücülərin Azərbaycan tərəfindən saxlanılması probleminə toxunub. Ölkəmizin səfirliyi vəziyyəti izleyir və ümid edir ki, Azərbaycan Respublikası bu iki şəxsi dərhal azad edəcək və marşrutlarını davam etdirmələrinə icazə verəcək. Rusiya Müdafiə Nazirliyinin Erməni tərəfinə istinadən Azərbaycan ordusunun bölmələri tərəfindən güya atəş açılması nəticəsində sentyabrın 7-sində Şuşa istiqamətində iki erməni silahlısının yaralanması barədə yaydığı məlumat təcib və təəssüf doğurur. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini polkovnik leytenant Anarev az odub. Paritoloq Elxan Şahidov oğlu Anarev azovun bu açıqlamasına münasibət bildirib, qeyd edib ki, haqqında bəhs olunan hadisə Azərbaycan Müdafiə Nazirliyi nümayəndələrinin və Rusiyanın sülmaramlı kontingentinin rəhbərliyinin birgə iştiraki ilə araşdırılıb və Azərbaycan bölmələrinin hər hansı atəş açmadığı təsbit olunub ilə olan halda Rusiya Müdafiə Nazirliyi nədən qəfil mövqeyini dəyişib və Azərbaycanı ittiham edib. Görünür, Rusiya Müdafiə Nazirliyi bu yolla Azərbaycana xəbərdarlıq mesajı göndərdiyini düşünür. Yəni demək istəyirlər ki, Azərbaycan bölmələrinin Qarabağdakı fəallığından narahatıq. Nə deməklərindən də naslı olmayaraq işimizi davam etdirməliyik. Müdafiə Naziri Zakir Həsənovun təlimatı var. Rusiya hərbiçilərin arxasında gizlənən erməni separatçılar hədəfimizdir. Ona görə də Rusiya Müdafiə Nazirinin deki halda həqiqəti əks etdirməyə məlumatla narahat olmağa dəyməz. Tam əksinə, qoy öyrəsinlər ki, arxalarında gizlənən silahlı erməli zeparatçılarını rahat həyat gözləmir deyə Elxan Şahinoğlu qeyd edib. Rusiyanın Xəzər dənizə dolanmasının iki hərbi gəmisi Astrakhan və Anatoli Kuşveniger rəsmi dostluq səfəri ilə Bakıya gəlib. Səfər sentyabrın 20-sinə qədər davam edəcək. Hərbi gəmiləri Bakıya göndərən Kreml iki məsələ narahatdir. Birincisi Türkiyə-Azərbaycan hərbi dəniz qüvvələrinin son təlimləri və Ankaranın bununla Xəzərə daxil olması. İkincisi Azərbaycanın hərbi dəniz qüvvələrinin yenidən qurulması prosesindən kənarda qalmaq. Türkiyənin Mərkəzi Asiyada aktivləşməsi fonunda Xəzərə gəlişi sahilyanın türk dövlətləri üçün də Moskvaya arasında alternativ qapı açır. Türkmənistanın Türk Şurası'ndan tam hüquqli üzvü olmasından sonra analoji təlimlər Ankara və Aşqabad arasında keçirilə bilər. Bu proseslər fonunda Trans-Xəzər layihəsinin aktuallaşacağı gözləniləndir. Rusiya Bakıya hərbi gəmi göndərməklə Ankara'nın Xəzər açılımına qarşı gediş edir, lakin Moskva da anlayırlar ki yə siyasi dəyişikliklər fonunda Ankarabakı xəttini qıra bilməyəcəklər və bunun üçün əməkdaşlıq istiqamətində hərəkət edirlər. Xəzərdəki təlimə İrandan fərqli olaraq Rusiyanın yumşaq reaksiyası da bu kontekstdə təsadüfi değildi. Moskvanın Xəzərlə bağlı Bakıdan iki mümkün istəyi ola bilər. Bir Xəzəri Türkiyə-Azərbaycan strateji əməkdaşlığından maksimum kənarda saxlamaq, Azərbaycan donanmasının yenidən qurulmasında iştirak etmək. Bununla Azərbaycan Türkiyənin Xəzərə gəlişi donanmanın gücləndirilməsinə kömək məqtidə daşır arqumentinə qarşı alternativ təklif verirlər. Bakı körpüləri yandırmamaq üçün qapıları Moskvana üzünə açır, təkliflərə əməkdaşlıq açığı olduğunu göstərir, lakin tərəfini daşıqar şəkildə bəllidir. Rus hərbi gəmilərinin mehdər marşı ilə qarşılanması dəqiq mesajda proseslər həm də onu deməyə əsas verir ki, regionda dəyişən siyasi reallıqlar fonunda Xəzər dənizinin yeni gərginlik ocağı olacağı ehtimalı böyük. dur Ermənistan hakimiyyəti müstəqilliyinin il dönümünü bayram konsertilə qeyd etməyi planlaşdırdığı haqqında qərar qəbul edib. Baş nazir Nikol Paşinyan isə bayramla bağlı rəngarəng -rəng hadisələrin nəzərdə tutulduğunu bildirib. Nikol Paşinyan iqtidarı Ermənistanın müstəqilliyinin qeyd edilməsi ilə bağlı qərar verdikdən sonra ölkədə bir sıra QHT-lər təmsilçiləri, 44 günlük müharibədə öləm və etkin düşmüş hərbiçilərin valideynləri bu gün yadıraksiya keçiriblər. Erməni Telegram kanalları xəbər verir ki, Yeravanda polis 21 sentyabrda Ermənistanın müstəqilliyinin 30 illiyinə həsr olunmuş. Şəhərdə bayram tədbirləri keçirmək üçün hakimiyyətin planlarına etiraz edənləri saxlayıb 44 gün davam edən və Ermənistanın 10 noyabrda kapitulasiya aktını imzalaması ilə başa çatan ikinci Qarabağ müharibəsinin Robert Köçəryan hələ də həzm edə bilmir. Köçəryana yaxınlığı ilə bilinən erməni Telegram kanallarının yaydığı xəbərə görə, Köçəryanın rəhbərlik etdiyi Ermənistan bloku 44 günlük müharibənin 1-ci il döyümü ərəfəsində virtual konfrans təşkil etməyə hazırlaşır. Məlumata görə, Robert Köçəryanın Ermənistan blokunun məqsədi müharibə dövrünü araşdırmaq baş verənlərin dərinliyini ortaya çıxarmaq, müharibənin günahlarının ictimaiyyətə göstərməkdir. Artıq konfransların dəyirmi masların formatı seçilib. 27 sentyabrdan 9 noyabradək üçtərəfli bəyanatın imzalandığı günə kimi müxalifət bloku onlayn müzakirələr aparacaq. Konfransların iştirakçıları isə müharibə iştirakçıları, qurbanların yaxınları olacaq. Köçərihan rəhbəri olduğu blok Nikol Paşinyanın Ermənistan müstəqilliyi günü ilə bağlı keçiləcək atəş-vaşanlıq tədbirləri ilə isə qarşıdurma yaradacaq aksiyalar təşkil etməkdən imtina edib. Məlumata görə köçəryan keçiləcək tədbirlərdə iqtidarın ön sıralarda Qarabağda ölen ermənlərin ailələrinə 30 vuracağını elan etdiyindən aksiyalara təxirə saldığını bəyan edib.